Tamam dostlar, bildiğimiz kimi sentyabr ayının 13'ündə iPhone 13 artıq tanıtıma çıxdı və bir çoxlarımızla tanış elədilər yeni iPhone'u. O cümlədən də iPhone'un digər modelləri iPhone 13 Pro Mini və 13 Pro Max, həmçinin iOS 15, Apple Watch və yeni iPad tanıtıma çıxdı. Bunları əslində iPhone məndə 12 Pro'dur və 12 Pro'nu hal-hazırda video çəkir, ona görə elə videonu çəkən telefon 12 Pro'dur və 12 Pro'nu mən dəyişməməyimin səbəbi oydu ki, çünki elə bir dəyişiklik olmadı, yəni ki gözlənilən bir dəyişiklik görmədim, ona görə də yəni dəyişməyə özümə belə deyək də dəyişməyə səbəb görmədim. Amma bu yaxınlardan yəni AT&T şirkətinin təklif elədiyi qəşəng bir deal var idi, hansı ki o dealda yanında pulsuz kimi bir Samsung A12 də verdilər, daha doğrusu 2 dənə. Mən də sifariş elədim. Hər iPhone 12 Pro 256 göy rəngdə, yəni bu təzə çıxan göy rəngində, həm də ki 13 Pro gold rəngdə 2 dənə sifariş elədim. Və indi birinci telefon gəlib, biri də sabah gələcək. Daha artıq sabahkinin videosunu çəkməyə ehtiyac yoxdur. Bu 512 GB-dır, bu 256 GB-dır. Və o gold rəngdədir. Amma hazır ki göy rəngdə olanı qutu açılışını sizə göstərmək istəyirəm. Sən gəlib açmamışam heç qutunu. Yəni indi görəcəksiniz özünüzdə. Açılmamış qutudur. Və burada iki dənə, birincisi yenə də yeni qutu da nazikdir. Mən Avropada iPhone 13, yeni iPhone'un açılışını görmüşdüm. Onlar da qalındır. Biraz çünki adaptor falan verirlər içində. Və adaptor yox, naushnik verirlər. Çünki Avropadakı iPhone'lara naushnik verilməsi şərtdir, yəni kabelli naushnik. Amma Amerikada elə bir şərt olmadığı üçün Avropa Birliyi kimi tələblər yoxdur. Açdım elə söhbət eləyə. Və yəqin ki görürsünüz, belə bir jelatin var. Jelatin dedim, yəni belə yumşaq materialda iki yerindən bağlayıblar və açırıq. Oh, çox qəşəng bir dən idi. Üstündəkindən də fərqli bir şeydir. Hə, xoşuma gəldi. Arxa kameraları məndə dediyim kimi özündə iPhone 13 Pro olduğu üçün bilirəm ki arxa kameraları bu boyda deyil. Bunda biraz böyüdülüb kameralar. Ümumiyyətlə çıxıntısı çox böyüyüb. Amma çox gözəl şüşəsi var. Matdır biraz və göy rəngdədir. Arxa kamerasının özü böyüyüb. Yəni həm yeri böyüyüb, həm özü böyüyüb. İndi mən sizə videonu saxlayıb digər kameranı, telefonumu əlimə götürəcəm və onunla müqayisə edəcəm sizin üçün. Və ondan əvvəl sizə səs testi eləyəcəyik. Hansı ki ən sevdiyim səs bu üstünün kağızının açılarkən eşitdiyimiz səsidir. Bu yavaş yavaş. Telefon açıldığı müddətdə mən sizin üçün telefonu dəyişim, digər telefonumla müqayisə eləmək üçün. Öz iPhone'umla müqayisə eləmək istəyirəm. Telefonu artıq kameradan çıxartdım. Qalınlığına baxaq ilk öncə. Böyüklüyü eyni böyüklükdədir. Hətta deyərdim ki, yəni case-i də eyni case istifadə eləmək olardı. Amma sadəcə problem ondadır ki, yandan da gördüyünüz kimi eyni qoya, bərabər qoya. Düymələri, həssas çoxaldıb azaldan və açıb bağlayan düymələri yerləri fərqlidir. Ona görə də eyni case-i istifadə eləmək olmur. Qalan hər tərəfi eynidir. Yəni kamera böyüklüyü də məncə bir balaca fərqli olsa da eynidir. Amma gəl qalınlığına baxaq. Qalınlığı paşdı, yəni fərqi hiss eləmək olmur, amma demək olar ki eynidir. Yəni əldə tutanda da onu hiss eləmək mümkün deyil. Çox qəşəng Hello yazıldı. Yəni, ilk dəfədir belə Hello yazılan Apple görürəm. Fərqli-fərqli dillərdə yazılır deyəsən. Və arxa kamerası böyükdür. Yəni görürsünüz yəqin ki, digər kameraya da tutum. Arxa kamerası böyükdür, həqiqətən böyükdür. Yəni çəkilişdə də bunu da deyəcəm sizə necədir. İlk öncə setup eləyək. Apple Wi-Fi choose another connect.
Wi-Fi'ye bağlayayım birinci. Good. Telefon Face ID aktivleştirmek istiyorum. Ben onu eləməyəcəm indi çünkü vaxt almasın. Ona görə də password ve Face ID koymadan aktivleştirmek istiyorum. Transfer, restore, backup, don't transfer app data. So, telefon aktivleşti. Bundan önce ilk önce karapkan için göstermek istiyorum size. Sadece bir tane adaptör ve bunun da içinden çıkan sadece AT&T'nin kağıdıdır, bir de çekti. Bir de böyle nömrəni salıb çıxartmaq için pin ve bir iki tane de Apple logosu yəqin ki var, ha var. Hamıya lazım olan bir şeydir. Doğrudan çok lazımsız bir şeydir. Bu da adaptör, adaptör ama vacibdir. Aktivleşti. İlk önce size bunun kamerasını göstermek istiyorum. Onun için de telefonu, kameranı yaxınlaşdırım. Oradan bakarsınız. Və kamera müqayisələri eləyəcəm. Ümumiyyətlə özüm eləməyəcəm. Elənmiş bir Apple'ın özünün tanıtım videosundan sizə kəsib qoyacağım ki, çox da vaxtınızı almayayım, həm də ki baxa bilərsiniz oradan. Yəni çox belə deyək, çox da böyük bir fərq yoxdur. İlk öncə bunu deyim. Yəni iPhone'un əvvəlki versiyası, hal-hazırda mənim istifadə elədiyim, çox cızıqları var, düzdür. İstifadə elədiyim 13 Pro ilə, 12 Pro ilə yenisinin heç bir demək olar ki böyük bir fərqi yoxdur, heç bir demək düzgün deyil. Sadəcə kamerada biraz dəyişikliyi var. Bəzi funksiyaları var. Təbii ki, mən gözləyirdim ki, barmaq izi olsun. Bu olmadı, çox gözlədiyim bir şeydir. Sadəcə ekran 120 Hz-ə çıxıb, yəni ekranın istifadə eləyəcəm, indi görəcəksiniz fərqini də. Yəni ekran sürətlənib belə deyək və minimum ən yavaş tezlikdə 10 tezliyə qədər düşə bilir. Bu, əvvəlki iPhone-larda belə bir özəlliyi yox idi. Kamera testi eləyək. Kamera testi dedim, yəni yüngülvari kamera testi eləmək istəyirəm. Kameraya girdiğimdə belə bir fotoğrafi stildə, yəni telefonun şəkil çəkmə modları var, hansı ki biz şəkil çəkib sonradan dəyişirdik bunu. Yəni Instagram əlavə eləyəndə və ya telefonun öz ayarlarından dəyişirdik. Burada artıq şəkil çəkməzdən əvvəl soruşur ki, hansı modu xoşlayırsansə, denən elə o modda şəkil çəkək. Bunlardan biri standart stildir, biri rich contrast. Aha. Bunlardan biri standart moddur, ikincisi rich contrast. Rich contrast style'dır. Vibrant moddur. Cool style'dır, warm moddur. Yəni bunu hansını xoşlayırsınız? Məsələn deyək bunu xoşlayırıq. Bu modda şəkillər çəkməyə başlayır. Yəni şəkilləriniz artıq dəyişməyə ehtiyac yoxdur. Belə bir fərqə görə. Fərq yəqin ki buradan bilinmir o qədər də. Çünki ikisi də paşda eyni kameraya malikdir. Ancaq arxa kamerasında sinematik mod var. Hansı ki burada video çəkdiyimizdə, ətrafın videosunu çəkdiyikdə bu hiss olunur. Arxa blur oldu. Yəni arxanı tutqunlaşdırır, ancaq yəni obyekti fokuslaşdırır. Bu da video üçün çox gözlənilməz bir yenilikdir. Geri qalan funksiyalar o qədər fərqli deyil. Yəni ki hansı ki bütün funksiyaları iPhone'ların hamısında olduğu kimidir, elə bir dəyişiklik yoxdur. Sadəcə kamera funksiyasında belə bir funksiyanın olmağı çox xoşuma gəldi. Kameralar dediyim kimi fiziki görünüşündə kameralar əvvəlkindən çox fərqlidir. Böyüklüyünə görə görürsünüz yəqin ki. Yəni böyüklüyü eyni böyüklükdədir, qalınlığı eyni qalınlıqdadır. Bunu yəni belə bir balaca yerə qoyanda hiss eləyirəm ki, bir balaca deyəsən qalındır. Amma yəni o belə hiss olunmayan dərəcədədir. SIM kartın yuvasının yeri dəyişdirilib. Səs buttonlarının, yəni side kənar düymələrinin yeri dəyişdirilib. Sadəcə bir də kamerada bir çox özəllikləri var. Kameraya gətirilən yenilikləri saymasaq, iPhone'un özü ilə başqa bir funksiyası yoxdur. Yəni yeni bir funksiya gətirmir. Yəni çox gözlədiyim barmaq izi bu yeni telefona gəlmədi. Tembal də
Hal-hazırda Covid dönemini yaşayırıq. Maskanı çıxardıb taxmaq çox əziyyətli təşkil edir. Və həmçinin bir dənə də küçük bir yeniliyi deyim ki, arxa kamerasının yerini görürsünüz yəqin ki. Daha doğrusu ön kamera olan hissə və FaceTime olan hissə, Face ID olan hissə kitildilib, ölçücə ekrana biraz çox yer verilib. Amma bu hal-hazır ki, telefonlarda, ümumiyyətlə Samsunglara baxdıqda, bu funksiyonu ümumiyyətlə burada ekranın altında kameranı gizlədirlər. Yəni bu iPhone üçün yəni çox da yenili bir şey deyil. O ki qaldı, yanında bir dənə də Samsung veriblər. Hal-hazırda da bir dənə videonun birini Samsung'la çəkirəm, kamera ilə çəkirəm, bir də iPhone 12 Pro ilə çəkirəm hal-hazırda. Və bu Samsung indi açdım təbii ki. Samsung da yeni bir A12-dir səhv eləmirəmsə. Pis telefon deyil. Yəni tembol də baxsaq ki, pulsuz kimi bir şeydir. Yanında adaptörü. Adaptör verirlər. Naşit vermirlər daha telefonlarda. Başlığı verirlər, adaptör başlığını. Və belə bir qutusu var. Yəni ümumiyyətlə Samsung'un S8 modelindən sonraki telefonları almamışam. Bir dənə bu yeni telefon var hansı ki çıxıb, bu case ilə gəlib deyəsən. Yox. Yeni telefon var hansı ki gəlib Flip 3 səhv eləmirəmsə yeni modeli var. Bu kənara qatlanılan, yuxarı aşağı yox, kənara qatlanılan. O xoşuma gəlir. Sadəcə o da Samsung istifadə eləmirəm deyə yəni mənə xoşuma gəlmir. Bunu da yəqin ki valideynimə verərəm işlədər. Kamerası falan çox güman ki pis olmaz. Hal-hazırda 4 dənə kamerası var və ön kamerası da yəni mənə elə gəlir pis olmaz. Düzdür, funksiyaları, özəllikləri barədə bilmirəm o qədər də, amma belə deyə bilərəm ki məncə pis telefon olmaz. Düşünmürəm ki pis telefon olsun. Bu qədər. Yeni bir iPhone'un qutu açılışını sizlə bölüşdüyüm üçün çox şadam. Hamınıza, yəni daha doğrusu arzusunda olanlara qismət olsun ən azından bu, yoxsa olmasa da, heç olmasa Samsung qismət olsun. Mən fikirləşirəm ki, yaxın zamanda yəqin ki yeni ildən sonraya planlaşdıram onu. Videoda, YouTube-da belə bir aksiya keçirmək istəyirəm. Aksiyaya, kampaniyaya necə deyirlərsə, düzdə heç bir experience-im yoxdur, belə bir şey eləməmişəm. Əgər yaxşı, yəni random, yəni təsadüfi bir seçilmiş bir adama telefon verəcəm. Telefonun hansı olması barəsində hələ bir şey fikirləşməmişəm açığı. Sadəcə bu barədə fikirləşdim ki, bu olsa daha yaxşı olar. Yəni belə bir şey eləsəm kanal üçün yaxşı olar. Bunun üçün kanala daimi video çəkməliyəm ilk öncə. Bu artıq belə deyək, stabil işə başlamışam. İşimin saatı bəlli, gediş-gəlişim vaxtım bəlli. Ona görə də çox güman ki, bunu işə salacağam, hazırlaşacağam, qəşəng videolar çəkəcəyəm sizdən ötürü. Ondan sonra da sizlərlə bölüşəcəyəm və hədiyyələr dağıtmağa başlayacağam. Bu telefon olacaq, yəqin AirPod olacaq. Bir dənə problem var ki, bunu telefonu buradan Azərbaycana göndərmək mümkün deyil. Çox güman ki, gərə Azərbaycandan bir telefon olsun hədiyə eləməli. Amma bu gələcək mövzusudur. Gələcək dediyim ən azından 2-3 ay sonra mövzusudur. Bu barədə ətraflı danışacağam. Bu qədər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Bəyənməyi unutmayın. Əgər bəyəndinizsə paylaşmağı unutmayın. Kanala abunə olmamışsınızsa kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağlam qalın. Təşəkkürlər.